Parkda yerləşən Zirvə Liseyi ənənəvi olaraq may ayının 21-də şagirdlərin qəbulu üçün imtahanlar keçirəcək. 1-ci sinifdən 10-cu sinifə qədər 6 yaşdan yuxarı bütün şagirdlər müsabiqədə iştirak edə bilərlər. Nəzərinizə çatdıraq ki, Zirvə Liseyinə qeydiyyat davam edir və qəbul ibtidai siniflərdə şifahi şəkildə, yuxarı siniflərdə isə müəllimlər tərəfindən tərtib olunmuş sual kitabçaları əsasında test imtahanı vasitəsilə həyata keçiriləcək. Nəticələr 2 gün ərzində açıqlanacaq. Zirvə Liseyi yüksək texnologiya ilə təchiz olunmuş laboratoriyaları, zəngin kitabxanası, ən müasir avadanlıqlara malik sinif otaqları, geniş yeməkxanası, servis xidməti və yüksək səviyyəli təhsil sistemi ilə övladlarınızın hər tərəfli inkişafına şərait yaradır. Əgər siz də övladlarınız üçün keyfiyyətli təhsil, yaxşı bir gələcək düşünmüsünüzsə, Zirvə Liseyi ən unikal seçimdir.